Şuşada ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan böyük Avrasiya geosiyasətinin formalaşması keçmişdən bugünə və gələcəyə mövzusunda 4-cü beynəlxalq konferans keçirilib. Tədbirdə iştirak edən Prezident İlham Əliyev mühüm məsələlərə aydınlıq gətirib. Dövlət başçısı növbəti dəfə Ermənistana xəbərdarlıq edib. Əgər Ermənistan konstruktiv olmasa, yeni geosiyasi konfigurasiyada özünə yer tapmalı olacaq. Heydər Əliyev. Heydər Əliyevin ən böyük arzusu Şuşanı azad görməkdir. Biz onun bu arzusunu reallaşdırdıq. Biz bununla fəxr edirik, xoşbəxtdir. Bütün Azərbaycanlılar, təkcə Azərbaycan vətəndaşları deyil, bütün dünya Azərbaycanlıları bizim qələbəmizlə fəxr edirlər. Bu qələbə ədalətin, tarixi ədalətin və beynəlxalq hüququn zəfəridir. Ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Böyük Avrasiya geosiyasətinin formalaşması keçmişdən bugünə və gələcəyə mövzusunda 4-cü beynəlxalq konfransda çıxış edən Prezident İlham Əliyev bildirib ki, Ulu Öndər zamandan və siyasi vəziyyətdən asılı olmayaraq hər zaman Azərbaycan xalqının maraqlarını qoruyan bir şəxs olub. Görüşün Şuşada keçirilməsinə xüsusi məna daşıdığını vurğulayan dövlət başçısı qeyd edib ki, çünki bu şəhər Qarabağ xanı Pənahəli xan tərəfindən yaradılıb. Şuşa həmişə Azərbaycan şəhəri olub. Yalnız işğal dövründə 28 ildən artıq müddət ərzində Şuşa əcnəbi hökmranlıq altında idi. Siz bizim görüşdən sonra şəhərə ekskursiya edəcəksiniz və özünüz görəcəksiniz ki, işğal dövründə Şuşa demək olar ki, tamamilə dağılıb. Bu bir də onu göstərir ki, Şuşa heç vaxt ermənilər üçün doğma şəhər olmayıb. Bir çox ölkələrdən iştirak edən qonaqların suallarını cavablandıran dövlət başçısı Ermənistanın sülh sazişi layihəsinə verdiyi şərtlərdə yenidən Azərbaycana qarşı ərazi iddiaları irəli sürdüyünü deyib. Əgər Ermənistan sülh istəmirsə, sülh olmayacaq. Bu isə həm Ermənistan, həm də region üçün yaxşı olmayacaq. Amerika Birləşmiş Ştatlarının Princeton Universitetindən olan Michael Reynolds'ın Minsk qrupu ilə bağlı sualına cavabında isə prezident bildirib ki, 28 il ərzində Minsk qrupu heç bir nəticə vermədi. Bunun səbəbi isə Ermənistanın torpaqları geri qaytarmaq istəməməsi idi. Peaceful settlement of the conflict was because Armenia did not want. Ermənistan münaqişənin sülh yolu ilə həllini istəmirdi. Onlar vəziyyətin olduğu kimi qalmasını və onu dondurmaq istəyirdilər. Düşünürdülər ki, Azərbaycan ərazi bütövlüyü ilə bağlı kompromisə gedəcək, onların beynəlxalq sponsorları həmişə onların yanında olacaq. Lakin bu, səhv hesablanmış bir addım idi. 30 illik işğal Ermənistana heç bir üstünlük vermədi. Əksinə, onlar regional inkişaf proseslərindən təcrid edildilər. Onlar rəsmən, lakin faktiki surətdə həqiqətən də müstəqil ölkə olmaq şansını itirdilər. Onlar indi özlərinə yeni ağa və ya ağalar axtarırlar. Lakin tarix onlara dərs verməlidir. Ümid edirik ki, onlar bunu başa düşəcəklər. Sülh sazişinin ilk növbədə Ermənistanın marağına xidmət etdiyini deyən prezident diqqətə çatdırıb ki, sülh sazişi haqqında danışıqların başlanılmasını təklif edən də Azərbaycan olub. İkinci Qarabağ müharibəsi bitəndə heç də çoxu sonra nəyin baş verəcəyini bilmirdi. Çünki üçtərəfli bəyanat atəşkəs razılaşması deyil, o həmçinin sülh sazişi də deyil. Biz sülh danışıqlarına başlamaq təşəbbüsünü irəli sürdük. Biz Ermənistana sülh sazişinin layihə variantının 4 nüsxəsini, 4 yeni variantını göndərdik. Onlar öz qeydlərini bildirdilər. Biz onların sonuncu şərhini 40 gündən çoxdur ki gözləyirdik. Biz bu şərhi sadəcə bir həftə bundan əvvəl aldıq. Bu da Vaşinqtondakı görüşdən əvvəl idi. Çünki onlar onsuz da Vaşinqtondakı görüşün mənasız olduğunu başa düşdülər. Ermənistanın şərhində Azərbaycana qarşı ərazi iddialarının olduğunu vurğulayan dövlət başçısı qeyd edib ki, sülh sazişində iki istiqamətli yanaşma olmalıdır. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması və Azərbaycan hökuməti və Qarabağın erməni icması ilə danışıqlar. Buna görə də sülh sazişinin mətninə mövcud olmayan Dağlıq Qarabağı salmaq üçün istənilən cəhd qeyri-məhsuldardır. We hope that they will be constructive. Biz Ermənistanın konstruktivliyinə ümid edirik. Əgər onlar konstruktiv olmasalar, biz diplomatik tədbirlərdən başqa hər hansı bir digər tədbirlərə əl atmağı planlaşdırmırıq. Bu qədəri bizə bəsdir. Buna görə sadəcə sülh olmayacaq, kommunikasiyalar açılmayacaq. Onlar yenə də təcrid olunacaqlar və onlar bu yeni geosiyasi konfigurasiyada özlərinə yer tapmalı olacaqlar. Çünki bütün geosiyasi vəziyyət dəyişib. Bizim orada öz yerimiz var. Bu yer çox sabitdir və getdikcə daha da möhkəmlənir. Lakin onlar üçün bu böyük çağırış olacaq. Ümid edirəm ki, Vaşinqton danışıqları hətta nəticə verməsə belə, biz tərəqqinin əlamətlərini görə biləcəyik. Azərbaycanla Türkiyə arasındakı münasibətlərlə bağlı suala cavabında isə Prezident İlham Əliyev qeyd edib ki, iki ölkə arasında münasibətlər de-facto müttəfiq münasibətləri idi və biz bunu xüsusi olaraq son 20 ildə nümayiş etdirmişik. Türkiyə və Azərbaycanı rəsmi olaraq müttəfiq edən Şuşa bəyannaməsinin Şuşada imzalanması isə tarixi hadisədir. Last 20 years when President Erdogan was leading the Turkey
Prezident Erdoğan'ın Türkiye rehberi ettiği son 20 ildə bizim münasibətlərimiz mənim onunla birgə səylərimiz nəticəsində təkcə qardaş xalqlar arasında deyil, eyni zamanda müttəfiqlər arasında olan münasibətlərə çevrilib. Əlbəttə ki, bu regional inkişafın önəmli amilidir. Türkiyə və Azərbaycan arasında münasibətlərin qardaşlıq xarakterini heç nə dəyişməyəcək. Əminəm ki, Azərbaycanla Türkiyə nəinki təkcə bu müttəfiqliyin formatını qoruyub saxlayacaq, hətta onu gücləndirəcək. Çünki yeni geosiyasi reallıqda bu, artıq regional sabitliyin və təhlükəsizliyin mühüm amilinə çevrilir. İstər bu hərbi komponent, enerji, kommunikasiyalar, istərsə də ticarət və s. sahələr olsun. Digər qonşu dövlət İranla münasibətlərlə bağlı da danışan dövlət başçısı qeyd edib ki, İran Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləyib. Birləşmiş Millətlər Təşkilatında və İslam Əməkdaşlığı Təşkilatı daxilində ölkəmizin ərazi bütövlüyünün lehinə səs verib. Sadəcə İrandan daha çox gözləntilərimiz vardı. People in Azerbaijan were not very happy with Iranian-Armenian relations. Azərbaycanda yaşayan insanlar kimi biz İranla Ermənistan arasında münasibətlərdən o qədər də razı deyilik. Siyasətçi olaraq anlayırıq ki, hər ölkənin xarici siyasətində prioritetlər var. Hər şey Laçınla Xankəndi arasında kameraları quraşdırdıqdan sonra baş verdi. Biz İran yük maşınlarının dövrü olaraq Qarabağa hərəkət etdiyini ifşa etdik. Bu tamamilə qanunsuz idi, çünki İran Azərbaycanın ərazi bütövlüyünü tanıyır və bu cür işlərlə məşğul olmalı deyildi. Prezident İlham Əliyev vurğulayıb ki, Azərbaycanın heç bir ölkə, xüsusən də qonşu ölkə ilə hər hansı problemin olmasına ehtiyacı yoxdur. Çünki qarşımızda Qarabağın və Şərqi Zəngəzurun yenidən qurulması kimi böyük çağırış və məsələ dayanır. İranda səfirliyimizə təşkil edilən hücumun diplomatlarımızı və onların ailə üzvlərini qətlə yetirmək məqsədi ilə qəsdən təşkil olunmuş terror aktı olduğunu diqqətə çatdıran dövlət başçısı bildirib ki, İranda Azərbaycanın təhlükəsli əməkdaşlarına silah gəzdirməyə icazə vermirlər. Azərbaycanla İran arasında münasibətlər hazırda heç zaman olmadığı qədər çox aşağı səviyyədədir və onların həmin səviyyədə qalacağı, yoxsa daha aşağı düşəcəyi və ya qalxacağı barədə əvvəlcədən bir şey söyləmək çox çətindir. İki ölkə arasında münasibətlərlə bağlı proqnozlaşdırmanın çox mürəkkəb olduğunu vurğulayan dövlət başçısı qeyd edib ki, İrandan bir mənalı olaraq tələblərimiz legitim və əsaslıdır. Əgər bu tələblər yerinə yetirilərsə, onda biz normallaşma haqqında danışa bilərik. Əgər yox, bu belə də qalacaq. Dövlət başçısı qeyd edib ki, İranda hər kəs, bütün dairələr anlamalıdır ki, hədə və terror dili Azərbaycanla işləməyəcək. Onlar bunu nə qədər tez anlasalar, biz normallaşma əlamətlərini bir o qədər tez görə bilərik. Prezident İlham Əliyev vurğulayıb ki, Azərbaycanın heç bir ölkə, xüsusən də qonşu ölkə ilə hər hansı probleminin olmasına ehtiyac yoxdur. Çünki qarşımızda Qarabağın və Şərqi Zəngəzurun yenidən qurulması kimi böyük çağırış və məsələ dayanır.